Dekabrın 27-sində işğal olunmuş ərazilərin azad edilməsi istiqamətində hərbi əməliyyatlar başlayandan sonra məğlub olan Ermənistanın Azərbaycanın qarşı irəli sürdüyü əsas ittihamlardan biri muzlu döyüşçülərin müharibədə istifadə edilməsi idi. Bu ittihamların saxta olduğu və işğalçıların iddialarının hədəfi də məlumdur. Azərbaycanı terrorçu kimi göstərmək, dünya ölkələrinin hərbi əməliyyatlara müdaxiləsini təmin etmək, üçüncü ölkələrin müdaxiləsi ilə status-kvonu qorumaq Diqqəti Qarabağ'a gətirdiklər, PKK və yaxın şərqdəki erməni terrorçu qruplaşmalarından yayındırmaq. Ermənistan hökumətçiləri də bu kampaniyada işğalçıya dəstək verdilər, lakin bu günə qədər heç bir fakt təqdim olunmayıb. Ermənistanın müdafiə naziri Davit Tonunyanın ermən əsgərlərlə çətdirdiyi foto isə İşğalçı ölkənin Azərbaycanın qarşısındakı muzlu döyüşçü ideyalarını tamamilə altdüz etdi. Baş bu tələndəki Suriyalı muzluqlar işğalçının qurduğu teatrdır. Tanayanın sözçüsü Şuşan Sepanyan təxirlə paylaşdığı fotoda müdafiə nazirinin yanında əyləşən ermən əsgəlinin əynində Azərbaycan dövlət sərhəd xidmətinin forması var. Digər bir əsgəlin geyindiyi şalvar da dövlət sərhəd xidmətinin formasıdır. Ermən əsgərlərinin acınacaqlı vəziyyətdə olduğu məlumdur lakin diqqət çəkən əsas məqam məs Azərbaycan sərhədçilərinin formasının Ermənni ordusu tərəfindən niyə, hansı məqsədlə istifadə edilməsidir. Ermənistanın Suriyalı muzdular iddiası belə idi ki, Yaxın Şərqdən gələn döyüşçülər Dövlət Səlahiyyət xidmətinin hərbi formasını yeyinir. Hətta Shoshan Stepanian bununla bağlı video yayımışdı. Videoda görünürdü ki, Dövlət Səlahiyyət xidmətinin formasına yeyinən əsgərlər hərəkət edir. Videonu çəkən Ermənlilər də onların muzdular olduqlarını deyirdilər. Türkiyənin Anadolu Agentliyi kəşfiyyat mənbələrini istinadən yazır ki, Ermənistan PKK terrorçularını Şuşa-ya yerləşdirib. PKK terrorçularına Azərbaycanın hərbi formasını yendirir, bununla da həm Azərbaycan əskərini çaşdırır, həm də bu terrorçular öldürüləndə onların Azərbaycan tərəfindən döyüşən muzdular olduğu fikrini irəli sürəcəklər. Agentlik belə yazır: Hərbi əməliyyat zamanı əsir götürülən Erməni əskər Albert Mikelyan da PKK terrorçularının Qarabağ-a gətirildiyini, hər bir muzlunun 600 dollar maaş aldığını bildirib. David Tonoyanın görünüş fotosu da İraq ölkəsinin dövlət səfərlər xidmətinin hərbi yemindən Azərbaycanın qarşı Suriyalı muzdullarla qlana ixrad edildiyini təsdiqlədi. Şuşa Stepanianın təcili şəkildə fotosunu silməsi də Ermənistanın planından ixtifa edilməsini qarşılamaq cəhd idi, lakin hər şey ortaya çıxdı.